Baba, televiziyaya baxırsınız, televiziyanı izləyirsiniz indi. Bəli, televiziyanı, pastayan verilişləri izləyirəm. Xəbərləri izləyirəm. Hamısını, bu gedən müsəlmanların müharibələri izləyirəm. Hamısını izləyirəm bala mən. Hamısını da gözdən çağıdıram. Ancaq qaldı, o müəyyən verilişlər vardı. Ona baxanda mən 87 yaşında kişi nifrət eləyirdim o kanala. Kanal düzdür, hoş qələmdir, Ayzavur'dur. Sonra neydi? İlgiz'den gelen. İlgiz'di. Bu verilişler çok bir hedef verilişlerdi. Ona göre ki boşanan kaçtı oran. Uşağın koyan gitti oraya. Erinden küsen gitti oraya. Ben de az kaldım ki 87 yaşında arvaz götürüm gelem. Koyam oraya çıkam gelem ki bu arvaz pılasız. Bakın buna. Böyle olmaz. Böyle elemezler. İndi bildiyimiz kimi o verilişlər yığışdırıldı ha. O indi eşittiğime göre baktım gönül veriliş yoktu. Onu kim bağırırsa sağ olsun. Hakkına eliydi. Bir hedef veriliş. Ahıra yok. Çok bir hedefdi. Baba, nə istəyirsiniz televiziyada o verilişlər olsun? Yəni ki, bir vətəndaş kimi, bir baxıcı kimi də, yəni ki, televiziya izləyən kimi nə Ben istəyirsə olsun? verilişten hoşum gelir. Allah ömrün uzun eləsin. Can sağlığı versin. Mehriban hanıma. Muğamı köyüne demimizi ilerlendirmişti. Eləyirdi. Bak ona benim canım kurban. Köyüne enaneti muğamdı. Bəli, ASTV-də keçirilirdi o yarışlar. Muğamdı. Esas muğamdı. Biz muğam gedirik. Yoksa çağırırlar verilişe ki okuyun. O ne abırdı o lünnüs gelir okuyur. Ona dinlenen yoktu. Abırımız var. Biz Azerbaycanlı yok. Biz Müslüman milletiyiz. Biz bedenimizi görkez veriyor. Demirem okuma. Çık edebizden Urbaba, Sara, sonra Şöket, sonrasına Zeynep. Bak o okumaya o paltarı giyin okuda. Yoksa lünnüs çıkıyan okuyun öyle şey olur. Azerbaycanlı yok biz. Bizim milletimiz var. Bizim edaletimiz var. Bizim elenlerimiz var. Biz ona bakanda nifret edirik hele okuyanlara. Demirem okumayla. Paltarı giyen okuda. Muğamsan muğam okuyla. Gazadi gazel okuyla. Haq mahnıları. Halk mahnılarını okuda. Yoksa sen ne lazımdın? Ben anadan olduğum, olmadığım, küçülük kaldım. O şey birbirini öldürürlerdi. Kırırlardı birbirini. O değil ben yakşam, bu değil ben yakşam. Hele veriliş olur. Ben gözələm, yoxsa Ben gözelem, sen gözelsen. Hele veriliş olur yok. Verilişin kanun kaydası var. Dede babamızın kanunu var, adeti var bizim Azerbaycan halkının. Baba, o vaxtı bizim o yerlimiz var, Qara Mustafayev. Yəqin ki, bilirsiniz, ha, tanıyırsınız. Təbiətsevərlər verilişi. Bəli. Necə veriliş idi o? Sıx xoşunuza gəlirdi. Çok güzel veriliş o veriliş. Çok benim hoşuma geldi o veriliş. Ondan sonra neçələr verilişe böyle geldim. Bakmam bu verilişlerin. O gözəlliyi vermədi. O güzelliği vermiyor o veriliş. Sən baba ilə görüşdük biz bugün Şilyan kəndində. Yavaş-yavaş bildiyimiz kimi nənə baba obrazları sıradan çıxır. Artıq biz onları az görürük. Amma biz də baba kimi insanlar tapanda istəyirik ki, maksimum olunan yaxşı mənada faydalanaq. Çünki beləncə insanlar, tarixi bilən insanlar biz cavanlara çox şey öyrədə bilər. Çünki ən azından həyat təcrübələri var. Çox şeyləri görüblər, yaşayıblar. Necə deyərlər, o vaxtki dövrdə aclığı da görüblər, indiki dövrdə yaxşılığı, çoxluğu, bolluğu da görüblər. Ona görə biz də istədik ki, bugün üçün babanın qonağı olaq, babanla bu xoş söhbətimizi sizin də diqqətinizə çatdıraq. Çox məmnun oldum baba, sizi tanıdım. Ben okuyan yoldaşlardan onu xahiş edirəm ki, Arif Babayev kimi oxusun, mühəbbət kimi oxusun, xalqa muğamı yaysın bir dəfə, həmişə muğam yolu gedək. Azərbaycan xalqının adəti muğamdır.